Hər vaxtınız xeyir, bugün olan xəbərləri eşidirsiniz. Azərbaycan Müdafiə Naziri Zakir Həsənovun təsdiq etdiyi hazırlıq planına əsasən tank hərbi hissə və bölmələrində ən yaxşı tank heyəti adı uğrunda yarışlar keçirilir. Müdafiə Nazirliyinin mətbuat xidmətindən APO-ya verilən məlumata görə yarışlarda tank heyətləri maniyyə sahəsini, dirsəkli körpünün mina partlayış sahəsini, tank əleyhinə xəndəyi və eskarpı dəf etməklə çətin şəraitdə sürücülük tapşırıqlarını yerinə yetirirlər. Heyətlər yerində və hərəkətdə atəş açmaqla təlim sahəsində yaradılmış müxtəlif hədəfləri məhv edir. Yarışların yekununda birliklərdə ilk iki yeri tutan heyətlər silahlı qüvvələr üzrə keçiriləcək yarışlarda iştirak edəcək və ən yaxşı tank komandiri, tuşlayıcı operator və mexanik sürücülər seçiləcək. Rusiyanın Suriyadakı vəziyyətlə bağlı qətnaməsi BMT Təhlükəsizlik Şurasından keçməyib. Fransanın BMT-dəki daimi nümayəndəsi François Delattre bəyan edib ki, Rusiya başa düşməlidir ki, onların Suriya prezidenti Bəşər Əsədə dəstəyə dalana dirənib və bu çox təhlükəli ola bilər. BMT Təhlükəsizlik Şurasının növbədən kənar iclasından sonra ABŞ və Fransanın təşkilatları daimi nümayəndələri jurnalistlərə təmsil etdikləri ölkələrin Rusiyanın Suriyanın suverenliyi ilə bağlı təqdim etdiyi qətnamənin əleyhinə səs verdiklərini bildiriblər. Hər iki ölkənin nümayəndəsi bəyan edib ki, Rusiyanın təqdim etdiyi sənədin gələcəyi yoxdur. Hollywood aktyoru George Clooney həyat yoldaşı vəkil Amal Clooney ilə birlikdə 22-24 apreldə Ermənistanda olacaq. Aynı Express-in məlumatına görə Clooneylərin İrəvana gedişinin əsas səbəbi soyqırımla bağlı tədbirlərdə iştirak etməkdir. Cütlük həmçinin İrəvanda erməni mənşəli Rusiya sahibkarı Ruben Vardanyanın 100 həyat layihəsi çərçivəsində Aurora mükafatlandırılması mərasimində iştirak edəcəklər. Erməni soyqırımı iddiasını müdafiə etməklə gündəmə gələn erməni pərəst Amal Clooney Ermənistanın maraqlarını Avropa məhkəmələrində müdafiə edib. Bir müddət əvvəl vəkil Amal Clooney'nin Avropa İnsan Hüquqları Məhkəməsində jurnalist Xədicə İsmayılovanı müdafiə edəcəyi barədə xəbərlər yayılıb. Bugün Bakıda və Abşeron yarımadasında hava yağmurlu keçəcək, cənub küləyi əsəcək, günün ikinci yarısında şimal-qərb küləyi ilə əvəz olunacaq. Axşam arabir güclənəcək, 7-9 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında isə arabir yağış, bəzi yerlərdə sulu qar-qar yağacaq, ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək.